İnsanların çoxu psixoloq sözü ilə tanış olsa da, psixoloq sözünü eşidənlər də bilmirlər ki, psixoloq kimdir. Psixoloq ruhun dilini tərcümə kimi sözə alınmıb kimi tərcümə olunsa da, yəni xalq arasında deyirik, kiminsə dilin kimlər bilər. Qarşındakı insan sənin dilindən danışsa da, eyni millət olsaq da, eyni dindən olsak da bir-birimizi anlamaqda çox çətinliklər çəkirik. Ona görə də qarşımızdakını dinləmək, anlamaq, bu barədə düşünmək insanları rahat həyat, mutlu həyatdir, xoşbəxt həyat, həyat yaşamaq üçün çox vacibdir. Hər kəsin istəyi idi ki qarşındakını tanıyaq. Ətdə ailə üzvlərinin tanımı bir ailədə yetişən böyüyən başa salan tərbiyə alan eyni balcı dillərdən tərbiyə alan uşaqların düşüncələri fərqli olduqlarına görə, qərarları fərqli olduqlarına görə, sevgiləri fərqli olduqları bir-birləri ilə anlaşılmazlıq onlar arasındakı münasibət qırılmasının səbəb olur. Ana özürlədiyinə dil tapa bilmir. Değil? lazım da təri ki psixoloqa gedin deyəndə həla çox insanlar özlərini axır hesab etdiklərinə görə psixoloqa niyə gedim ki mən ehtiyacım yoxdur deyərək getmək istəmirlər. Mən bunu nə demək istəyirəm psixoloqlar ağl sahibləridirlər. Ha psixoloqların özləri də bir insan kimi ağlı ehtiyacları var, məsləhətlərə ehtiyacları var. Amma psixoloqlar İnsanların dilini bilmək, onlar araşdıraraq, öyrəndiləri, öyrəndiklərinə görə qaşındakıları ilə dil təparaq danışmaq bir gözəl bacarıqdır. İnsanlarla insan istəkləri, düşüncələri, hədəfləri, niyyətləri məlum olmalıdır. Va günümüzün reallığı budur ki, günümüzün həyatını yaşayaraq, mədəniyyətimizi düşünürük, həzzlərimizi düşünürük, problemlərimizi düşünürük, umarları düşünürük ki, qaşımızdakı bizi anladımı və ya biz onu anladık mı? Hər zaman tələb edirik qaşımızdakı, tələb edirik qaşımızdakı insandan tələb edirik ki, bizi anla mə sizlər boşlusunuz. Kimi dindirirsən problem budur, məni anlayan yoxdur. İstər evdə, istər işdə, istər məktəbdə. Hər birimizin bir və bir dərdi çevrilib ki, məni anlayan yoxdur.